Bakı Dəmir Yolu Vağzalında Səyyar Asan qatarın ictimaiyyətə təqdimatı keçirilib. Jurnalistlər qatarlarda yaradılan şəraitlə tanış olublar. Səyyar Asan qatar növbəli qaydada ölkədə bütün istiqamətlərdə hərəkət edərək əvvəlcədən təyin olunan yerdə dayanacaq və əhaliyə xidmət göstərəcək. Asan qatarın ilk səfəri Qazax rayonuna olacaq. Fevralın 1-dən etibarən 15 gün müddətində əhaliyə xidmət göstərəcək. Prezident İlham Əliyevin tapşırığı əsasında Asan xidmət mərkəzlərinin olmadığı regionlarda vətəndaşların dövlət xidmətləri ilə təmin edilməsi üçün müasir texniki avadanlıqla təchiz olunan Səyyar Asan qatar konsepsiyası reallaşdırılıb. Bakı vaqon deposunda Asan qatar sisteminin tətbiqi ilə bağlı xüsusi vaqonlar hazırlanıb. Rayonların hərəkət trayektoriyasına bağlı artıq cədvəl hazırdır və bu cədvələ uyğun olaraq da bu səyyar qatar regionlarda, yəni mövcud dəmir yolu şəbəkəsi olan rayonlarda bu xidmətlərin göstərməsi nəzərdə tutulub. Səyyar Asan qatar gözləmə zalı, laboratoriya, xidmət zalı, əməkdaşların istirahət kupeləri olmaqla 4 vaqondan ibarətdir. Asan qatarda ölkəmizdə dəmir yolu nəqliyyatının inkişafında böyük xidmətləri olan ümumili lider Heydər Əliyevin və Prezident İlham Əliyevin bu sahəyə diqqət və qayğısının, həmçinin Asan xidmət mərkəzlərinin açılışında iştirakının əks olunduğu fotoqüşə yaradılıb. Səyyar Asan qatar vasitəsilə 4 dövlət orqanı, Ədliyyə, Daxili İşlər, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirlikləri, həmçinin Əmlak Məsələləri Dövlət Komitəsi tərəfindən 9 növ xidmət göstəriləcək. Eyni zamanda qatarda 3 növ funksional yardımçı xidmətlər, foto və tibb xidməti, o cümlədən Azərpoçt Məhdud Məsuliyyəti Cəmiyyəti tərəfindən göstərilən bank xidmətləri təşkil edilib. Burada ilk dəfə olaraq Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin xidmətləri üçün ayrıca pəncərə yaradılıb. Asan qatarda 25 əməkdaş 6 könüllü işləyəcək. Xəyalə Məmmədova, Vüsal Vidadi oğlu Elmin Laçınov, Azərtac.